Elşad Mirbəşiroğlu. Yəni 94-cü ildən bu insan Azərbaycan Respublikasında da keçməyib. Hərbi xidmət keçməyib. Bu insanın xidmət. Və cənab prezident deyir ki, dönə-dönə vurğulayır ki, hər bir Azərbaycan Respublikasında məmur işləmək üçün gələk onun sağlam həyatı ola. O, Azərbaycanın sağlam vətəndaş kimi hərbi xidmət borcunu yerinə yetirir. Bu insan hərbidən, vətənindən xəbəri yoxdur. 88-ci ildə Qərbi Azərbaycandan biz gələndə, cənab prezident, üzümü sizə tutub deyirəm, 88-ci ildə Göyçə mahalından biz Xanlar rayonuna pənah gətirəndə, bizim həmin bunun atası Mir Bəşir bəy, Göygöl Xanlar rayonunun maarif şöbəsinin müdürü. Topalasanlı kəndin içindən tranşe qazdırmışdı, Ermənistandan gələn zəhməti buraxmırdı. Şəxsən Şəhriyar kəndində xaçı qaldı bir dığa, Göyçə mahalında Zot kəndində bizim evə gedin məskunlaş. Məktub yollayır ki, Şəhriyar kəndində mənim evim var, gedin məskunlaş. Biz Mir Bəşir bəyin əlindən o evə yığıla bilməmiş. Nə demək olar bu? Sən ekstremistlərə işləyən insan, haqqıdan işləyibsən sən. Sənin indi üçün araşdırırlar ki, ulu öndər mərhum Heydər Əliyevin. Allah rəhmət eləsin. Sən ulu öndər Heydər Əliyevin portretini cıran, təhqir edən bir insan. Sənin oğlun sentyabr ayında gəlib yapa üzv eləyib, Turani Əliyev, Turani bəy üzv eləyib. Sənin havadarın Elşad bəy Turani bəydi, mən bilmək istəyirəm. Səni sentyabrda üzv eləyib, sən bir bunun biografiyasını tam oxuyubsanmı ki, bu insan kimdir? Sən gətir yapı üzə. Sən niyə ulu öndərin? Hazırda indi orada görüş gedir. Bəli, görüş gedir. Müəllimlərdən də yığıbdılar. Yalnız müəllimlərdir. Müəllimlər bu dəqiqə məktəbdə olmalıdır, dərs keçməlidir. Sam sorda. Biz açıq müəllimləri. Bəli, bəli, müəllimlərdir. Haqqımız var. Hansı müəllimlərdir? Hüquqlarımızı pozurlar. İcazə vermirlər kimizə gəl. Bax o resurslardan çəli cəza vermir bizə. Bizim hüquqlarımız nə pozulur? Biz də istəyirdik ki, gedək tanış olanlarımız ətimizə kim olduğunu bilək. Hüquqlarımızı nə pozulur? Bizim hüquqlarımız reşotların arasında mı yapılmış? Keçsinlər biz də arxasında. Ana bizim xanımın cansı alığı versin, bizi şıxlandırsınlar, biz də bircə gedək. Namizədimizə sualımız var. Mən də əliyəm. Bəli. Ölüm. Bəli. Şamiyan rayonunun, Şamiyan rayonunun 17 nəfər ermənisini tutub gətirmişəm Xanlar rayonundan. Bax bu kişi ilə bara var. 9 nəfər içki vermişik Gəncə şəhərindən. Ondan sonra Todan Mənəş vuruşmasında 9 nəfər içki ver, 4 nəfər də biz dura apardılar. 3 ay Şamiyanda zulüm veriblər mənə. Həmən öz tutduğumuz ermənilərin axırda məni dəyişdiriblər. Mən 17 ermənini verib bir dənə bunu almışam. 17 dənə ermənini. İndi biz, indi deputat seçirik də, deputatdan bir görüşməliyik, görək nədir, nə işin sahibidir. Şamiyan rayonunun birinci kəsi, Ağacəli Maşınlı 20 nəfər gətirən oğlan. İndi biz qoymurlar ki, biz nümayəndəmizlə görüşək. Xanım, başınıza dönüm. Bizim cənab prezident deyir, hər bir Azərbaycan Respublikasının vətəndaşının söz azadlığı var. Əgər biz bu özümüzə millət Millət vəkili seçiriksə, biz o bir namizədlə görüşüb sözümüzü deməliyik. Mən niyə təhsil naziri, keçmiş bizim təhsil naziri Misir Mərdanov, cənabları. Bu, Mir Bəşir bəy öz doğulduğu dədə-baba Topalasanlı kəndində 6-ca otaqdan başqa Sovetlər Birliyində məktəb olmuyor. Özdə 6 illik olub, sonradan soruya gəlib olub. Sən öz doğulduğun kəndə bicanə yanaşıbsansa, səni Topalasanlı kəndi dəstəkləmir axı səni. Hal-hazırda orada olan namizəd kimdir, adını, soyadını deyərdir? Elşad Mirbəşir oğludur, bax, bax, bu da polislər havadarları. Bu polislərin də rəisi müqabimlərdir. Hansı partiyadandır, hansı partiyadandır? Sentyabr ayında, Gətif, sentyabr ayında Turani, Göygöl rayon icra hökumətinin birinci mavini, Turani Həmdəm oğlu Əliyev buna yapa üzv eləyib. Bizim ulu öndərimizin yaratdığı yeni Azərbaycan partiyası ən saf biz yeganə partiyamızdır. Yəni, bu insanların necədir partiya üzv eləyib, siz ikiləndirirsiniz o partiyanı. Olmaz. Sizə kim mani olur orada görüşdə? Buraxmırlar ki. Zorakılıq göstərir. Vətənimiz, bayrağımız, o polislər bizim bayrağı alıb. Yolunda insan uğurluq olub. Hətta sizə mən cənab prezidentə də telegrama vurmuşam. Ona müqabil müəllim baxmır. Anar müəllim də həqiqə yanvar ayının 13-cü günü məni təhqir edici ifadələrlə otaqdan çıxardı. Kimdir ki o adını çəkdiklərdir? Anar müəllim Göygöl rayon polis şöbəsinin birinci mavini, rəis mavini. Müqabil müəllimlə də görüşmüşəm. Hələ oğlanan qızıl pul tapılmır. O işlərlə məşğul olmaq əvəzinə Elşad Mirbəşin oğlunu müdafiə eləyirlər. Baxın, burada yığışan bu insanlar hamısı namizədlə görüş tələb edir. Bəli, bax.
Və tanımaq sizin haqqınızdır. Mən özümü tuturam sizə. Bütün bizlə, bax bu insanlar mənlə bir yerdə vuruşub bunu hamısı. Tez gedin, tez gedin. Bu insanlar hal-hazırda Göygöl şəhərindəyik ki, bu insanlar da namizədlə görüş tələb edirlər. Həmən namizəd. Mən də namizədə, mən də cənaqda keçim. Siz mənə əl qaldırmayın. Mən deyəm. Şəlbi çəkə də. Ay, keç əqardır. Ay, valla, keç işinlə məşğul ol dedim. Əl, get işinlə məşğul ol. Get işinlə məşğul ol dedim. Sən də əl Bax, də bax, ey xanım, bax. Siz kimsiniz? Siz də vəsiqə tələb göstərin, görək siz kimsiniz? Siz kimsiniz? Vəsiqənin göstərin, siz kimsiniz sizə mani olurlar? Bir iki geyimdə mani olurlar. Siz Azərbaycan vətəndaşı. Vətəndaş bizim qarşımızda niyə belə kəsir ki? Vətəndaş, adi bir vətəndaş, sıra bir vətəndaş hegemonluq edir. Siz kimsiniz? Göstərdim də məsələ. Vəsiqə təqdim etmişəm, baxın bu şəxsə və bir iki geyimli şəxsi ancaq buraxmır. Xahiş edəm, örmək tamaşıqlar, yayımızı paylaşın. Göygöldə, Göygöldə mülkü qeyimli özlərini təqdim etmirlər. Bilmirəm, polislər, kimlər. Cana prezident, baxın, cana prezident. Mülkü qeyimlidir və özlərini təqdim edəmirlər. Polis! Polis gəlmir, oradan bir rey. Yox, çağırın mülkü qeyimlilər kimdir. Bir dəyək çağırın oradan polisi. Gülü, oradan polisi çağırın. Bunlar kimdir mülkü geyimdir? Siz polis çağırın görəyim. Çağırın da bir dəyək. Bilməyin polis. Kim? Hani taklatın görəyim. Polis belə olun. Polis belə olun. Polisin polis ki. Ben de çalışıyorum. Bunlar koçulardı polis deydi. Polis polis olsun. Hadi yürüyüş anahtarızım. Sen de burada gelip sen uğraştın. Bakın burada bu problem yaranır. Ancak orada polis reaksiyayı bile vermiyor. Burada yaranan probleme polis reaksiyayı vermiyor. Başka dalanını kaşıp bana git. Gül, o polisi çağır da. O polisi çağır. Siz kimsiniz de? Kimsin de sen? Ben mektepte okumuyorum. Kesin mektepte okumuyorum. Sen kimsin bizim kafamızı kesin? Adamlara müdaxilə edir. Adamlara müdaxilə edir. Yaşlı-yaşlı insanlara müdaxilə edir. Onlar öz haqlarını tələb edirlər və buradakı namizədlə görüş tələb edir və o bunların haqqıdır. Onlar namizədi tanımalıdırlar, görür kimdir. Polis bunu görür, ancaq polis heç bir bura müdaxilə edir. Gör, ancaq oradan çıxanlar isə müəllimlərdir. Orta məktəb müəllimlərdir. Gəl, gülüm. Buradan isə ancaq o... Baxın, müəllimlər, biz namizədimizdən qoymurlar ki, hamısı məktəbçi olmaqlar, hep bu müəllimlər məktəbçi olmaq. Hələ də bunu bizim tələbələrimizin nəvələrimizin təşkil edəcək, hamısı burada çıxacaq. Kurani bəy nəyə yığıb bu müəllimləri, bir hamı məktəbçi olmaqlar, hamı? Belə ki, tələbələrimizin həmi çoşmaq. Hürmət tamaşaçıları, yayını paylaşın, burada baş verənləri hamı görsün. Mülkü qeyimli şəxsləri. Hədə qorxu ilə yaşayırlar. Bax, xanım. Bax, bundan hamısı hədə qorxu ilə yaşayır. Bax, bizim... Mən hafıza zəv gözləyirəm. 8 milyon verəcə var. Fəhlə işlədik, bunu verməyəm. Gəl. Çəkin. İcra hakimiyyətin nümayəndələrinə əməlidir. Keç, çək. Bu müəllimlərin dəhsi yoxdur. Yox, yoxdur. Yoxdur. Siz hansı məktəbdə? Siz kimsiniz ki? Mən jurnalistəm. Göstərin, görün. Siz kimsiniz ki? Bizə yolda keçən vəsiqə verəcək. Siz bu dəqiqə məktəbdə olmalıydınız. Yəni, dərs vaxtıdır. Sən göstərirsən, amma vəsiqə verir. İşinizdə olun, qadın. Bizə namizət lazım. Gəlin, namizət içərdən. Gəlin, biz namizətlə sözümüzü görüşək, sözümüzü deyək, görək. Sabıq o yükü daşıyacaq mı, yoxsa yox? O daşıqa dədəsi daşıqa. Ya, çox qəribə bir... Burada hamı vəsiqə istəyir mülkü qeymdə olanlar, ancaq heç bir özünün təqdim eləmir. Bugünkü namizədlərin görüşlərini işıqlandıracaq yazdığımız kimi də. Lakin çox belə maraqlı bir şey idi ki, polis əhatiyə almışdı, icazə vermirdi namizədlə seçicilərin görüşünə. Görüş bitdikdən sonra yalnız onların yol kəsilən canlı siper çəkilmişdi və
Bundan sonra yalnız görüş dağıdıldıqdan sonra Arkadaş ne görüş dağıdır? Mən gəlmişəm xalım. Namizədim. Mən buraxsın, mən namizədimlə görüşüm, bir sözümü deyim də. İçəri keçirilməsinə icazə verdi, amma İndi bilmirik, bu həmin şəxslərdə görüş keçirdə biləcəklərmi, öz suallarını namizədlərinə verə biləcəklərmi, ya yox. Çox maraqlıdır ki, namizədin işi seçicilərlə görüşdür. Görüş isə polisin nəzarəti altında keçirir. Mən müdaxilə olunur polisin tərəfindən. Müəllimlər, səhiyyəçiləri, bağçada çalışanlardır və onlar da hazırda iş fəaliyyətində olunur. Onlar hamısı... Müəllim bugünkü görüşdə yoxdur heç kim. Namizədi çıxartdılar. Namizədi hə qaçırdılar. Çıxartdılar, hə qaçırdılar namizədi. Namizəd çıxdılar. Niyə sıravi vətəndaşlarla görüşmək istəmirlər? Mən gənə deyirəm, vallahi. Ya təbliğat aparılır ki, olmaz. Qoymur, imkan vermirlər. Rayonda sərbəst bizim söz azadlığımız əlimizdən artıq cənab prezident vurğuluyor ki, dönə-dönə ki, hər bir Azərbaycan Respublikasının vətəndaşının söz azadlığıdır. Sərbəst seçki olmalıdır. Vermirlər. Vermirlər. Bizə imkan vermirlər, cənab prezident. Hətta bizə mülki formada, bu dəqiqə hal-hazırda bu... Özəm təqdim etmədilər. Bizi polislər təqdir edirlər. Burada bizə qarşı çox hörmətsizlik olur. Hətta burada post patrul xidmətinin baş leytinant var. Mən Vasifdir, Füsaldir, belə bir şəxs var. Hətta mən təqdir edir ki, sən əlində bayraq tutu, bayrağı yerləməkin. Cənab prezident, bayraq... Bayraq uğrunda vilayət Deyvazova görsədiş verim. Belə Göygöl rayonunda müqabil müəllimin. Hətta Arif Seyidovun belə. Mən özüm Qarabağ əliyəm. Hələ günü bu günə kimi mənə sərəncam verilir. Mənə ev, mənə ev tikilmir. Mənə ev tikilmir. Mənə aldadırlar. Turani müəllim, sən özün aid olan işlərlə niyə məşğul olmursan sən? Niyə öz işlərinizlə məşğul olmursan? Sən kimin havadarısan? Kimin müdafiəçisisən? Sən mən bilmək istəyirəm. Çıxartdım, göstərdim. Göstərdim, yenə buraxmadı. Ondan deyir ki... Budur, bax. Bu vuruşan oğlanlar hamısı. Mən 90-cı ildən, cənab prezident. Mən 1975-ci təvəldim. 90-cı ildən özüm Yeni Zodda Çay kəndində qarşı-qarşıya yaşamışım. Biz Yeni Zodda birləşib, biz Qərbi Azərbaycanlılar o kəndləri azad eləmiş, orada məskunlaşmışıq. Çox haşirəm, bu qaçan namizədin adı soyadın bir daha. Elşad Mirbəşir oğlu. Elşad, gördünüz də, xanım. Biz Qarabağ vətənlərinin əlindən qaçır. Bəli. Qoymurlar ki, gizdin təbliğat aparırlar. Gizdin, bax bizim nəvələrimiz bu dəqiqə hal-hazırda orta məktəbdə olmadılar. Bir dənə tələbə yoxdur orta məktəbdə. Müəllimlər gördünüz. Hamısı müəllimləri. Hamısı məmurlardır. Marifin müdürü, müəllimlər, tibb işçiləri, bağçada işləyənlər. Xəbərdarlığı öz bu haqda bir tədbir görməli ki, təhsil naziri. Sənin məktəblərin Cehun Bayramov, sənin təhsilində çox çatışmayan cəhətlər var. Mən özüm idman müəllimiyəm. Mən özüm idmançıyam, dəfələrlə çempion olmuşam. Mən neçə qat Azərbaycan çempionu olmuşam. Hətta mənim Mirbəşir bəy o vaxtı məni işə götürmədi. Marit bizdə təhsil şöbəsi müdürü işləyəndə Mirbəşir bəy məni işə götürmədi bura. Çünki dedi, sənin ali savadın yoxdur. Sən 6-cı sinifə kim Topalasanlı kəndində oxubsan. Sonradan sən ali savad alıbsan. Mən 4 illik idman təhsilim var axı mən. Mən Azərbaycan çempionuyam. Mən Azərbaycan idman komandiri görürəm. A, polisdən soruşmaq lazımdır. Gəl, polis yoxdur. Ha, gəl polisə. Niyə icazə vermirsiniz müharibə veteranları? Siz polissiz, hə? Yox, deyirsiniz. Polissiz. Polis əməkdaşlarınız. Niyə müharibə veteranlarını namizəd mənim? Xanım, hətta mənə müqamət göstərən oğlanlar. Bax. Müqamət göstərən oğlanlar. Sizə müqamət göstərən. Niyə qaçırsınız ki? Müqamət göstərən. Niyə görüşəm? Namizədin işi seçici ilə görüşməkdir də oğul. Nə problem var ki? Mən birinci dəfədir belə şey görürəm ki, namizədə... Səs verməli gedir, müstəqil hamının səsini verək. Şimdi də səs verir. Bəsin, seçici ilə görüşməlidir. Onun platformasını öyrənməlidir. Onlar kan... Belə görüş olmaz ki. Belə səs verməlidir. Niyə bunların da haqqıdır? Xaç deyirlər, buyurun, buyurun. Sizdən artıq dərəcədən bunu şıxlandırın. Buraya gəl, aqsaqqal, buraya. Göygöl rayon polis şöbəsinin rəisi müqabil müəllim bu kişinin evindən 3250 manatlı qızıl oğranır. Baba bu kişi şıxlandırır. Hər yerə telegrama vurmuş. Cənab prezidentə kim? Onu eləyən rəis və onun müavinidir. Anar müəllim. Mənim yoldaşımı gizlədiblər. Qaçırdırıb ki, mən şikayət məhkəməyə keçməsin. Pul alıblar qarşı tərəfdən. Bax, nə deyim, çox verirəm. Qabrağın 25-dən
başqa şəxslərin əlindən qaçırdıqlar yoldaşım. Cinayətin üstü bağını qalmaqdan ötərəm açılmasın. İndi cənab prezidentə deyirəm ki, qoy Gölgöl rayonunun rəisi bu işlə məşğul olsun. Səs vermə torbaları orada hazırlandı ki, etdi. Getdi apardılar. Artıq hazırladılar torbaları. Orada içəridə. Mən hazırladım. Seçki seçik. Əlimdə diplomum, bilsən mənə nə sual ver. Dedi sən, gələ ali üstü. Deyirəm, qarış, 4 illik mənim ali təhsilim var. Mən özüm idman müəllimim. Məni götürməlim. Necə oldu ki, nə? Altay müəllim məni təhsil vacibi qərarla idman müəllimi təyin elədi. Sən ne başlayın, sən mənə təyin eləmə. Gör, jurnalistlərə qarşı nə hərəkət edirlər polislər. Ayıb döyür sizə. Onlar mülki geyimdə, çözlərin təqdimini... Mülki geyim, özlərin mülki geyimdəydilər, bəli. Nə ixtiyarım var mülki geyimdə gəlib burada durursan? Bəli, bəli. Polisdən polis paltarı geyim. Özünü təqdim etmədən müdaxilə edir. Xərci məcburiyyətdir polisdən. Nağdı pula işləyir rəis bir dəqiqənə. Onu burdan rədd eləmək lazımdır. Elələri... Bəs icra başçısı? Ləkə gətirir. Bəs icra başçısı necə? Arı müəllim, xahiş deyirəm cənab prezident. Mən Mehdiyev Zahir Həsən oğlu. Mən ailəmi, mənim yoldaşıma Göygöl rayonunda heç bir idarə daxilində mənim yoldaşıma iş verən yoxdur. Burada ümumiyyətlə çox adam işsizlikdən şikayət. İş verən yoxdur. Rayon bütün işsizdir. Bu gördüklərinin hamısı işsiz təbəqədir. Kasıb təbəqə yox. Bu sözdə mən deyim. Cənab prezident, 200 manat mən pensiya alıram. 230 manat da prezidentə qoy. Mən hətta Sahil Babayevin qəbulunda oldum. 2018-ci ildə sentyabr ayının 20-də. Sahil Babayev məni burada aldatdı. Qaşmaq indirə mərkəzlərini yığıb. Mənə nə maşın verilmədi, nə ev verilmədi. Bu yolla getdim. Millətin hamısı o cəmaatı tanıyırdı burdakıların. Onun heç bir Göygöl nümayəndəsi deyil. Hamısı Gəncə məktəblərindən yığılıb gələnlər idi. Ona görə də sağ tərəfdən çıxdılar, qaçdılar. Bugün başqa daha hansı namizədin görüşü var? Bugün heç. Heç birinin. Dünən buydu. Dünənlərin, məktəblərin, müəllimləri gəlmədi deyin. Eləmədi. Bax, bugün elədi. Bugün də eləyəndə bütün Gəncə... Göygölə tabi olmayan kəslərin müəllimləri gəlir. Ayın 7-sində Hafsacevin burada görüşüdür. Sizin dəvət edildiyi biz mən özümdə Göyçlü qəzetinin şöybə müdürüsünün. Saat neçədə olacaq? Saat 12-də. 12-də burada. Çatarıq. Dün kimi çıxsa çatarıq. Saat 12-də. Bir çəmələ söz məndə. Neçənci gündür? Bir, şəxsən. Bizim, xanım çəksiniz. Ha, bəli, buyurun. Biz Ermənistanlandan olmuşuq, orada yaşamışıq. Xaçılım, dəqiq çəkin. Canlıdır yayımız, buyurun. Biz də bəli, Bozarkeçlər rayonu Zorkəndə yaşamışıq da biz hamımız. Orada qızıl mədanı çıxırdı, qızıl mədanı, yerin altında qızıl çıxırdı. Oran deyil, Kəlbəcər ərazisiydi, burası biz tərəfdəydi. Orada Qorin var idi, qoy bunu bütün xalq eşitsin. Qorin, erməni Qorin idi, adı Qorin. Mən Şovat tanırdım, gəlirdim. Zahir, xaç edirəm. Qorinlə hamı qorxurdu, əmək Hafsac Yevələmdən oğlu. Qorinlə qan oturdu orada. Bəli, öz hamınız bilirsiniz. Bilirəm, gözəl. Çünki Hafsac Yevəm burada. Cəsarətli oğlandır. Hafsac Yevəm burada izlas günü, görüş günü, toyla bari bütün cəhamat döküldü, gəldi. Zalda dacı, yer də yox idi. Çöldə cəhamat gözləm. Belə baskı olmadı bizə, belə baskı olmadı. Hafız müəllimiz seçici günü burada, izlas günü. Zahmat, qəşək, nə dalaşma, nə... Bu nə səs küydü, bunu mən bilmirəm, mən də canımı qoymuşam. Yeter anam, Göygöl şəhərində... Nəyilən əsaslandırırlar bunu, nəyilən əsaslandırırlar? Çay kəndi var, çay kəndi var. Bəli. Qaş eləm, hə, bir dəqiqə də. 5-ci ildə, 1915-ci ildə o çay kəndi çıxmamışdı. 90-cı ilin, apriyanın 30-cu günü mən Əhməd Rizan Əzizoğlu. Dədəm də atam da, Veterinlər Şurası sədrişliyim. Rayonda 27 il. Cavan idim. O vaxtdan mən Çağ kəndin müdafəsində ermələrə qan durmuşuq orada. Erkək, mələş, buzluq başlan, çıldıran, trombon. Hamısına mən vuruşmuşam, sənətində var, xanım. Bu kişi də vuruşur. Bir də, xanım, şəxsən mən Hafsacı Əlamdan onu dəstəkləyirəm. Dəstəkləyirəm mən Hafsacı Əlamdan onu Yol dəstəkləyir, vəssalam. Namizəd İlşad Mirbəşiroğlu. Kim olur bu? Bu bölgədə, bu regionlandır. Bu regionlandır. Burada yaşayır. Bəli, Topalasan kəndindədir. Burada yaşayır. Kim olur olsun, seçki qanun olur. Özür istəyirəm, imkan verərsiniz də mən suallarını verim, cavabımı alın. Yəni qanunu seçki getirir. Başa düşdüm, özür istəyirəm, mən sual verəm. Gecəqə qarama bitirəm. İlşad Mirbəşiroğlu hansı ixtisasla, hansı peşə ilə məşğul olur? Qanun yalandır. Vəzifəsi nədir? Oxumuyorlar, buraxmırlar bunları.
Biz heç onu görməmişik bu rayonda. Üzünü də görməmişik. Heç tanımırıq da. Ha, Göygöldə yaşamır. Yaşayırsə də tanımırıq. Görməmişik. Dəxli yoxdur. Namizəd istənilən, namizəd istənilən bölgədən hər bir Azərbaycan vətəndaşı namizədliyini verə bilər. Amma bu cür ki, polis necə deyim, nəzarət altında görüş keçirtmək olmaz axı. Hər bir seçici öz namizədi ilə yaxından tanışır. Qorxsunlar. Qoy, mən də bir söz deyim də, xanım. 8 ildir maşın qarajında yaşayırım. Başqa axıda. Gedib çəkə bilərsin mənim yaşayışımda. Bir dənə qızdır, yoldaşımdır, bir də oğlum. Yerdə yaşayırım. Kimə getmişəm, baxmır. Məktub da göndərmişik. Çəkərik, bugün çəkərik. Baxmıyor. Gedib maşın, bax bu dəngə, hal-hazda gedib baxa bilərsiniz. Evə mən yedim. Qadın xoğun yəməkdə, zahir. Gecə də, aydı qədərim. Qadın gecə də. Xanım, sizin özünüz, gözünüzlə gördüğünüz şu polislə seçki gedir. Polislə iclas gedir. O polislə niyə olduğunu sizə deyim. Ona görə ki, oradakı xalqın heç biri köy-köl nümayəndəsi deyil. Yoxdur. Köy-köl nümayəndəsi olsa da, bizim xalqın hörmətli prezident nəzərə almasa da, Heydər Əliyevin şəklini onun atası Ayaz Mütəllibova görə cırdı, yerə turladı. Bunun hamısı da şahiddir. İndi nətər olur ki, o Heydər Əliyevə qiymət qoyub hörmət eləmir, biz deməli onun haqqında dava döyürük. Və o Ayazı müdafiə eləyir. İndi gəlib zad olubdur. Özünüz hiss elədiniz ki, zaldan çıxan millətin hamısı sağ tərəfinə getdi. Sağ tərəfinə getdi, düzdür mü? Bəli, bəli. Özünüz şəhət. Bəli, o canlar köy-köl nümayəndəsi idisə, niyə sağla gedirdi? Düzdə gedirdi də millətin içindən. Düzdür mü? Ona görə ki, onun heç biri köy-köl nümayəndəsi döyüldü. Xanım, şəhid həmsidir, şəhid həmsidir. Hə. Azad Kazımovun həmsidir. Hə, qəhrəman. Milli qəhrəmanın həmsidir. O özüm də Qarabağ veteranıyam. İndi sizə xahiş edirəm ki, hörmətli prezident, heç olmasa bizim axsaqqalımız, ümumi liderimiz Heydər Əliyevin şəklinin cırılmasını nəzərə alsın. Və bundan zəd olarmı? Deputat olarmı? Bu xalqam onun dədəsi nə gün ağladı ki, balasından ağlayır. 1988-ci ildə biz Ermənistanə qaçaq gələndə, qaçın düşəndə, şəxsən Mirbəşir müəllim mənim atam Məhəmmədi döyüdürüb, qabağını kəsib. Əjdər müəllimi. Əjdər müəllimi döyüdürüb. Mənim sizdən xahişim, oz üçün xahişim, mən özüm bir Qarabağ veteranı kimi 9 ay... Həmən bu torbanızı 9 ay maskalar KGB-sində yatmışam, 6 ayda dəlxanlarda yazıb çıxmışam. İndi 3 dənə ailə başçısıyam. Düzdür, düzdür. Üçümüzdən birimizin ağzımıza bir iş yeri yox üçün oradan biz bir mahpul alalım. Şamiyanın polis rəisini, prokurorunu, icra başçısını, bir dənə gülləyə 16-sını mən onda polisdə işləyirdim. Kədi şeybə doldurdu. Həmən bak, tarzıram. Keçmiş ağacını aparmışam Ağdamda, Ağdamda dəyişdirilməyə. Bax. Milli qəhrəman deyil, milli qəhrəman. Bu kişi, mən əsirlikdən, ermənini verib əsirlikdən xilas eləmişəm. Çay Şamiyanda yatmışam, əsir yatmışam. Özümüzə həmən tutulan ermənilərlə dəyişdiriblər. Şamiyanda. Mənim nə qiymatım var, nə amsanım var, heç arca, heç bir şey. Ya icra etməsinə gedəm arayış almağa deyilə bilmirik. Həmə öz yan yövrəsinin hamısı Qarabağ veteranı, torpaq talıb, ev talıb, maşın talıb. Bu nətər ölkədir? Kimə müraciət edəcək? Turani müəllim, eşidir sənin ay xanım. Turani müəllim, şəxsən bizi... Turani müəllim? O gözür, bizim mavinidir. Yeni Azərbaycan Partiyasının da sədiri. Ayş deyiləm, cənab prezidentdən belə... Saxta insanları ora qoymasın. Hə, o adam, o adam. Bizim şəxsən Qarabağ veteranı neçənci ildə döyüşən uşaqların siyahısını götürüb, sınıf gizlədir. Əlaqdan o kim ki suluş dələmir, kim ki zad eləmir onlara başı puluna satmağa. Halbuki, Allah cənab prezidentimizi canlı sağa. Amin, amin. Amin, amin. Cənab prezident, biz sizin sizinlə bir gən axıra kimi vətənimizin azadlığında həmişə bu söz danışırlar, bir-bir. Oxu mənim səsini. İkinci qrup əlləm, Qarabağ əlli. Hal-hazırda döyüşən oğlanların xanlarda 500 nəfərlə sənədsizləri var.
Amma xanlar rayon icra hakimiyyətinin qulluqçularının 29 nəfər müharibə işçiləri. Bəli, bəli, görürsüz. Gör buxalteriyada oturan, buxalteriyada oturan qadına qədər. Çünki, çünki. Cənab Zəhər oğlu, cənab Zəhər oğlu. Əlini göstər oğlan. Təqaüdünü düzəltməyə azı buna 15 min, 20 min pul lazımdır. Baxın, barmaq xanım. Oğlum xanım. Oğlum xanım. Zavar Həsən oğlu. İkinci qrup Qarabağ müharibəsi. 7 nəfərlə 7 nəfər. Azər bir dəqiqə. 7 nəfərlə 7 nəfərlə 65 kvadrat yerdə yaşayıram. Torpağımı da Mikayıl götürüb satıb. Arif müəllim təsdiq bələdiyyə, Mikoyan. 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 Arif də təsdiqləyib, Mavinlər də təsdiqləyib. Ərzəm adlılar sən olmaz gərək uşağın adlı yazıq. Uşağı da aparıb 2300 adam atıblar. O da yəksimət, mən öləm qalar. Rahat canım. Yəni, qiymət yoxdur bu rayonda dəyərli. Rəhbərliyin çox səbliyib. Mən də cənab prezident üzümü tutub deyirəm, cənab prezident. Mən Mehdiyev Zahir Həsən oğlu. Bax, vətənimizin uğrunda canımızı qoymuşuq. Mən fədai medalına layiq görülmüşəm. Vətənimin uğrunda. Özüm də ikinci qrup Qarabağ müharibəsində. Mən də 4 nəfər ailə başı külfətimdən 18 kvadrat otaqda qalmışam. Bunu Arim müəllim də yaxşı bilir. Mənə, mən may ayının 1-i 2018-ci ildə cənab prezident Fuad Ələsgərovun qəbulunda olmuşam. Burada Göygöl rayonunda Turani bəy mənim sənəddə yığılıb verən sənədlərimi gizlədirdi. Mənim ev növbəsinə fərdi mənzil tikildi. Hələ mən Fuad Ələsgərov cənabların qəbulunda olandan sonra 2018-ci il may ayının 14-ü Göygöl rayon icra hakimiyyətinin birinci mavini Turani Həmdəmoğlu Əliyevin qərarından 65-ci sənəncəm. Mən ev növbəsindəyim. Xahiş deyirəm artıq dəyəcək cənab prezident. Məni gözəl başa düşün, məni Göygöl rayonda mən 5-ci gündə Seydov Arim müəllim Göygöl rayon icra hakimiyyətinin başında görüşmüşəm. Hətta mənə əsəbi cavab verir ki, o mənim səlahiyyətim olmayan bir işdir. Xahiş edirəm cənab prezident. Mən dövlətimin atdığı vətənimin konstitusiyamın qurucusuyam. Dönə-dönə də vurğulayıbsınız. Xahiş edirəm mənzilinə təmin edəsiniz. Maşın da vermirlər. Deyirsən kontujunlu adamsan ona görə olmazsa. Cənab prezident, xahiş edirəm mənim övladım. Hörmətli tamaşaçılar, hal-hazırda Göygöldəyik. Bax burada gördünüz ki, insanlar namizədlə tanış olmaq istəyir. Yaxın namizədir, deyir sentyabrdan yapa üzv olubdu. Lakin bunlara adi sıravi vətəndaşa, Göygöl sakinlərinə imkan vermirlər ki, onlar namizədin bugün görüş keçiriləcək görüşündə iştirak eləsinlər. Və gördünüz ki, namizədin də görüşündən bir xeyli adam çıxdı və sakinlərə istinadən deyirəm, adamlar yəni burada dedilər Göygöl sakinləri ki, həmin insanlar bağçada işləyənlər, xəstəxanalarda, yəni tibb mərkəzində işləyənlər, məktəblərdə işləyən müəllimələr, həkimlər, tibb bacıları, bağça müəllimələrin yəni onlardır. Onlar da Gəncədən gəliblər. Yəni yerli deyillər. Yəni buranın deyil. Yəni izləyirsə bu nadiyyatı qurumlar, yəni bu böyük bir qanun pozuntusudur. Ən azı yerli sakinlər həmən namizədlə görüşmək onların haqqıdır. Onlar sözlərini deməlidirlər, onun platformasından tanış olmalıdırlar. Ümumiyyətlə, kimdir o, hansı sözü verir, hansı işləri görəcəkdir. Yəni, bu, o insanların haqqıdır. Lakin o insanlar bu haqqdan məhrum oldular və görüşdə ola bilmədilər. Və gördünüz ki, biz gəldik, biz düşəndə polis burada vardı. Bizim qarşımızı mülkü geyimli oğlanlar, gənc oğlanlar kəsdilər, dəfələrlə sual verdim, kimsiniz, icazə verin, keçək. Dedi ki, olmaz, olmaz. Sonra biz öyrəndik ki, mülki geyimli oğlanlar, gənc oğlanlar polisdir. Və hətta mən polisi çağırsam da belə kənardan polis geyimli polislər çağırsam belə ki, bizə kömək eləsinlər, bizim qarşımızı kəsiblər. Onlar heç bizə fikir belə vermədilər ki, burada insanların köməyə ehtiyacı var. Çünki mən mülki geyimli olan insanları bilmirəm axı kimdir. Amma sonra məlum oldu ki, bunlar polislərdir. Buradan da Daxili İşlər Nazirliyinə müraciət edirəm. Siz bu qoçlara, mən qoçu deyirəm, bu mülki geyimdə olan insanlar ancaq qoçu kimi apardı. Göstəriş verin ki, jurnalist toxunmazlığı var Azərbaycanda. Yox, dünyada çaşdığımız üzrə, Azərbaycanda görürsünüz ki, yoxdur. Yəni, bu toxunulmazlığı polislər pozurlar. Siz bu qoçlara deyin ki, bizdən əl çəksinlər. Hər dəfə mane olurlar, hər dəfə mane olurlar. Belə olmaz axı. Biz o boyda yolu gəlmişik bu insanların dəvəti ilə. Biz burada nə baş verir bilmirik ki. Bu insanlar son ümid kimi bizi görüblər. Gəlmişik, lakin bizə imkan vermədi o mülkü geyimdə olan oğlanlar. Biz keçək yayın edək orada. Daxili İşlər Nazirliyin diqqətinə, yəqin ki, özü baxmasa da baxanlar, onun kurasiyasında olanlar var və bunu birbaşa olaraq ona çatdırın ki, polis özbaşınalığı tuğyan edir ölkədə. Yəni, belə olmaz.
Və burada da gördünüz ki, o yaşlı insanlar hamısı da döyüşlərdə iştirak edən insanlardır. Əlili var orada, yaşlıdırlar. Onlar dedi ki, polis bizə qarşı zorakılıq elədi. Yayımı paylaşın, kanalımıza abunə olun, daha çox insan görsün. Və insanlar eyni zamanda Göygöl rayon icra başçısı Arif Seyidovu da tənqid elədilər. Onun işinə laqeyd yanaşdığını bildirdilər. O işini icra etmir dedilər. Və insanlar burada mən indi birinci Göygöldə oluram. Mən Göygöldə çox olmuşam. Ümumiyyətlə burada insanlar işsizlikdən əziyyət çəkir. Azərbaycanın digər yerlərində olduğu kimi burada da işsizlik səviyyəsi çox yüksəkdir. Və baxmayaraq ki, məşğulluq dairəsinə yazılırlar insanlar. Orada illərlə indi, aylarla indi gözləyən insanlar var və heç bir işlə təmin olunmur. Hər halda Göygöldə yaşayan insan burada işlə təmin olunmalıdır. Gedib Bakıda şəkilməsi deyil ki, lakin sıravi vətəndaşlar yazılmasına baxmayaraq aylarla, illərlə gözləyirlər, ancaq heç bir işlə təmin olunmurlar. Yayımı paylaşın, daha çox insan görsün, kanalımıza abunə olun. Yayımı hal-hazırda yekunlaşdırıram. İzlədiyiniz üçün təşəkkür edirəm. Amma baxırsınız da, yəni bunu da sonda qeyd edim, uzaqdan dağların başı necə ağ, qar. Bizim Azərbaycan möhtəşəmdir, gözəldir. Heyif ki, Azərbaycanı və onun insanlarını məhv edirlər. Yayımı paylaşın, daha çox insan görsün. Təşəkkür edirəm izlədiyiniz üçün. Verər, verər inşallah. İnşallah.